İmişli Regional Asan Xidmət Mərkəzi Asan Könüllülərin təşkilatı ilə İmişli Rayon Polis Şöbəsinin birgə təşkilatçılığı ilə 2 iyul Azərbaycan Polisi Günü münasibəti ilə Polisə Könüldən Dəstək Sosial Aksiyası təşkil olunub. İmişli Regional Asan Xidmət Mərkəzi Asan Könüllüləri Təşkilatı və İmişli Rayon Polis Şöbəsinin birgə təşkilatçılığı ilə 2 iyul Azərbaycan Polisi Günü münasibəti ilə Polisə Könüldən Dəstək Sosial Aksiyası təşkil olunub. Tədbir çərçivəsində İmişli rayonunda Asan Könüllüləri tərəfindən polislə birgə vətəndaşlarla xüsusi karantin rejimi ilə bağlı koronavirus infeksiyasından qorunmağa və tibbi ləvazimatlardan istifadə etməyə, habelə yol keçidlərindən düzgün keçməyə dair söhbət aparılıb. Onlara məlumatlandırıcı çap materialları təqdim olunub. Tədbirlər əsasən əhalinin sıx toplaşdığı ərazilərdə, hərəkətin daha intensiv olduğu yerlərdə həyata keçirilib. Polisə dəstək aksiyası gün boyu Asan Könüllü əməkdaşları tərəfindən davam edib. Həmçinin İmişli Regional Asan Xidmət binasında polis günü ilə bağlı flashmob təşkil edilib. Sonda polis bayramı alqışlanıb. Azərbaycanın